Hər vaxtınız xeyir. Bugün sizə 4 otaqdan ibarət 2 mərtəbəli həyət evi çəkib təqdim edirəm. Çəkişə başladıq evimizin ikinci mərtəbəsindən. İkinci mərtəbəyə qalxan pilləkənlər. Burada bir otaq. Tam təmir, kombi sistemlər çəkilib. Çox möhkəm inşa olunub bax bu ev. Evimizin ikinci otağıdır. Bu da ki eyvanıdır. Ətraf tam yaşayışdır. Yerləşmə yeri Masazır qəsəbəsində, birinci Arazı marketdən yuxarı düz asfalt. Yolun arası 50 metrdir. Çox getmək lazım deyil. 50 metr. Bax burada da ki hamamla ayaq olsun. Düşür birinci mərtəbəyə. Evimizin birinci mərtəbəsi bu giriş qapı. Giriş qapısına girəndə sağda iri bir qonaq otağıdır. Qonaq otağının pəncərəsi öz həyətinə baxır. Burada iri bir mətbəxdir. Mətbəxin də pəncərəsi öz həyətinə baxır. Evin arxasında keçmək yeri var. Bax, belə bir mətbəx. Bütün birinci mərtəbə mütləq hissələri hamısı istipoldur. Bir daha göstərim sizə. Çıxaq evimizin həyətinə. Evimizin həyəti. Bax, belə bir həyət. Pultla idarə olunan jalüz darvazadır. Bu da ki balaca əl qapısı. Bu da bizim evimiz. Bax, 4 dənə maşın yerləşən həyəti. Bax, burada da belə bir yer yenə də. Tam qoşadaş, ara mərtəbəsi beton monolit, yuxarıdan beton kəmər. Həqiqətən də çox keyfiyyətli inşa olunub. Mən sizə göstərim. Bax, düz bax buradan. Yaşıl evi yanına asfaltdır. 50 metr asfalt. Birinci Arazı marketdən yuxarı Masazır qəsəbəsində. Evimizin qiyməti 158 min manatdır. Kim alsa Allah xeyir versin.